Və elə açıqlama gəlib, AMİA nəzdində Respublika Seismoloji Xidmət Mərkəzinin baş direktoru Qurban Yetirmişli zəlzələdən sonra aftershocklardan danışıb və deyib ki, aftershockların olacağı əlbəttə ki, labüddür, ola bilsin ki, amma bunlar hiss edilməsin. Onun sözlərinə görə, bugünkü zəlzələ iyul ayında Xəzər dənizində baş verən ocaqda qeydə alınıb. Zəlzələ həmin yerdədir, həmin qırılma boyudu deyib Qurban Yetirmişli. Həmin zamanda 6-7 aftershock olmuşdu, əlavə edib və həmçinin vurğulayıb ki, heç biri də hiss edilməmişdi. Qeyd eləyək ki, bir daha dekabrın 7-sində, yəni bugün yerli vaxtından saat 8:16-da Xəzər dənizində zəlzələ qeydə alınıb. Ənvər bəy, Qurban Yetirmişli deyir ki, aftershocklar baş verəcək, 6-7 aftershock gözlənilir, amma bunlar ola bilsin ki, hiss edilməsin. Təbii ki, təbii ki. Bu, Qurban müəllim mütəxəssis kimi çox böyük müşahidə məntəqələrinin bütün rəqəmləri əlində olan, fəaliyyəti əlində olan bir görkəmli alimdir. O, tamamilə doğrudur. Mən də onunla razılaşıram ki, bu qanuna uyğunluq davam eləməlidir. Bu, sirkələnmələr olmalıdır, dalğavari. Ancaq onun gücü bundan artıq ola bilməz. Bunlar aşağıda olacaqlar və hiss oluna bilməz. Ola bilər ki, hiss olunmasın. Ola bilər ki, zəif. Bu da mümkündür. Allah qoysa onları qeydə alacaqlar və bu qanuna uyğunluqlardan da gələcəkdə istifadə eləyəcək ki, hansı problemlər olacaq. Çünki müşahidə məntəqələri hamısını xəbər verir və biz çox minnətdarıq ki, bu agentlik çoxlu miqdarda vaxtında cihazlarla təmin edib ölkəmizi. İşğal zonası aydın məsələdir və bunlar da bizi diqqətli olmağa çağırır. Amma nə vaxt olacaq? Nə vaxt olmağı biraz problemlidir. Hələlik zəlzələ nə vaxt olmağı, hansı məkanda olmağı problem yaradır. Amma ümumi regionalda biz mütləq bu seismik zonanın... Təşəkkürümüzü bildirik, Ənvər bəy. Bir daha istəyərdim ki, Qurban Yetirmişlinin açıqlamasını diqqətə çatdırım. Daha sonra digər görüntüləri də təqdim eləyəcəyik. Bir daha AMİA nəzdində Respublika Seismoloji Xidmət Mərkəzinin baş direktoru Qurban Yetirmişlinin zəlzələdən sonra aftershocklar ola biləcəyi ilə bağlı fikrini diqqətinizə çatdırıram. Amma əlavə eləyib ki, ola bilər ki, bu aftershocklar hiss edilməsin. Onun sözlərinə görə, bugünkü zəlzələ iyul ayında Xəzər dənizində baş verən ocaqda qeydə alınıb. Zəlzələ həmin yerdədir deyib Qurban Yetirmişli. Əlavə eləyib ki, elə həmin qırılma boyudu, həmin zamanda 6-7 aftershock olmuşdu. Heç biri də hiss edilməmişdi. Yəni, bu dəfə də aftershocklar olacaq, amma təhlükə yoxdur. Bununla bağlı təşvişə düşməyə ehtiyac da olmadığı deyilir və Qurban Yetirmişlinin açıqlamasına istinad etsək, aftershocklar yenə də olacaq, amma ola bilər ki, bu aftershocklar hiss edilməsin.